Oya haram seçsin. Kaka nereye alam? Oya dağıtacağım, yer yanından bar seni dağıtacağım. Hımm. Oya kaka pult işlemi. Başım pultta. PlayStation az bulur da ver gaz. Keç bir bir bak 4-8'i tak. Seninle burada gəpək sıxaq. Burada varsan pesin ləzzəti. Müştərilər görər hörmət izzəti. İstəsən döner var, istəsən gəl yan. Yeganə məkanlı seçilib sayılan. Burada hər növ sərin içkilər. Fikirlə şay bırat birin seçkinən. Getə 5 gəl sürək qabağa dava. Rahat oynayarıq açar naçala. Gözəlliyi verər bura 3 kabinet. Ünvan Hüseyin Cavid Prospekt. Elmlər metro yanında yaşıl park. Qırağında da Kapital Bank. PlayStation az, PlayStation az, PlayStation az, PlayStation az, PlayStation az.